Elə hər şey bu mahnıyla başladı. Gənclik şəhəri Sumqayıtın bu günü gözümüzü, könlümüzü oxşadı. Yollar bizi o ünvana apardı. Orada ədəbiyyatın, mədəniyyətin, incəsənəti sevənlər zəngin xəzinəmizə bir inci bəxş edən yeni nəsil böyüyür. Xalq rəssamı Arif Hüseynovun görüşünə tələsən yaradıcı dostlarımız Sumqayıt şəhər 1 nömrəli Uşaq İnkişaf Mərkəzinin gənc rəssamları çoxdan bugünü arzuladıqlarını dedilər. Biz dərsdən sonra görüşdük, coşub qaşır arzular. Dostlar ilə dərsdən sonra görüşməyən darıxar. Biz dərsdən sonra yığışıb oxuyuruq. Uşaqlar, ilk dəfə oluram burada, Sumqayıtda, bir nömrəli inkişaf mərkəzində. Hələ məktəbə girməmişdən qabaq çox xoşuma gəldi bu baxça. Sonra Əsmər mənə dedi ki, bu baxçada da teatr göstərisi, rəsim müsabiqələri olur, rəsimlər çox maraqlıdır. Mənim ən çox xoşuma gəldi ki, siz təbiəti sevirsiniz. Görürüm, ağacların üstündə quş yuvaları var. Quşlar var orada yəqin, yox? Yəni, indi gələcəklər, gələcəklər, indi havalar istiləşir, gələcək. Çox özü yaxşı, rəssamlar da çox onu yaxşı tərtibat edir. Bu nə məsələdir, Elvin, danışa bilərsən. Burada nağıllar aləmi olar, o, tamaşalar keçir də yəqin, hə? Ona görə tamaşalarımız olur, içərdə zalımızda da olur, burada da həyatımızda da olur. Mən biləm, sən yaxşı oxuyursan, ancaq yaxşı rəssamlığın var. Biz səninlə haradasa görüşmüşük, yox? Bəli, Xətai İnsan Mərkəzində sərgidə görüşmüşük. Sərgidə görüşmüşdük, hə? Biz də sizin dərsdən sonra verilişinə baxırdıq, yəni deyirdik ki, Arif müəllim, inşallah hava gələcək bura, yəni ürəyimizdən keçirdik. Artıq biz bölgələrə çıxmaq istəyirik, ən yaxında Sumqayıtdır və burada mən sizin o çıxışlarınızı gördüm Xətaidə. Həm rəsimlər vardı, həm sən teatr uşaqları, teatr göstərdiniz. Çox möhtəşəm bir tədbir keçdi. Ona görə mən deyim, mütləq gələk biz gələk Sumqayıta, bir nömrəli Uşaq Gənclər İnkişaf Mərkəzində sizinlə görüşək və sizin o fəaliyyətinizlə məşğul olur. Rəssamlara baxaq, başqa işlər kim yaradıcılar məşğul olur, oyuna məşğul olur. Mən çox şadam sizi görüşürük bu Sumqayıtda. Hava da çox gözəldir, yaz günləridir. Duyul, sən neynə məşğulsan? Teatrla. Teatrda hansı tamaşalarda oynayırsan? Göyçək Fatma bəndə. Aa, sən bizim adamsan ki, çünki mən də Göyçək Fatmaya rəsimlər çəkmişəm. Kitab çıxıb Göyçək Fatma haqqında. O nağılı mən yaxşı bilirəm. Sən orada Ögey ana da var, yox? Ögey bacı da var, nağıl da vardı elə, çox yaxşı nağıldır. Mən tövsiyə edirəm ki, uşaqlar o nağıl oxusunlar. İndi Ziyadan soruşaq ki, bu nə ilə məşğuldur? Onun geyimi biz Avropa sayağı geyimdir. Görək, nə ilə məşğuldur? Nə ilə məşğulsan Ziya? Gitara çalmaq. Gitara, ha, görürsən ki. Gitara da çoxdan çalırsan? Bilir. Mən görürəm ki, burada bu qəribə dipçəklər var. Bu dipçəklərin tarixindən danışa bilərsən. Bəli, müəllim, bizim bu təkərlər də dizayn kimi bura qoymuşuq, tullantı əşyalardır, yəni hamısı lazımlı şeylərdir. Bunu boyamışıq, rəngləmişik, qoymuşuq bura bəzək kimi. Çox gözəl dipçək olur. Qala qoruğunda böyük bir sərgi açılıb orada, tullantıdan incəsənətə. Yəni orada da rəssamlar hamısını yığırlar lazım olmayan şeylərdən, görürsən bir estetik yaradırlar və mənim çox xoşuma gəldi ki, bax burada həyəti siz istifadə eləmişsiniz. Arif əni, hələ bizim bu həyətimizdə, bağımızda bizim yaratdığımız gözəlliyin hələ kiçik bir hissəsidir.
İndi bizim əsl gözəlliyi görəcəksiniz içəridə. Hə, gözəldir. Hər şey seçsən. Mən bir dənə sualım var Əsmərə. Əsmər, bilirsən də, teatr hardan başlayır? Asıl qandan. İndi biz də teatrın asıl qandan başlayırıq, keçirik inkişaf mərkəzinə. Düzdür? Açılan hər qapıdan sanki bir gözəlliyi boylanır. Xalqımızın əsrlər boyu yaratdıqları xəzinə burada zənginləşdirilir. Yaşından, təhsilindən asılı olmayaraq, burada hamı sənət fədaisidir. O sənət ki, hər naxışında babalarımızın, nənələrimizin əl izi var. Bəli. Sizin bu uşaqlar haqqında bizə informasiya verin. Mən kitabda görürəm ki, tək-tək gitar çalan görmüşəm. Məsələn, Ziyanı görmüşəm tək çalan. Ancaq bu qədər bir dəfəli ansambl necə oldu, yarandı bu bir növrəli inkişaf mərkəzində? Əsas bizim məqsədimiz tələbələrin, gənclərin asudə vaxtının səmərəli istifadə olunmasıdır. Gitara sənətində də biz demək olar ki, elə bir mövzular seçirik ki, hər zaman diqqət mərkəzində olsun. Bax, sizin bura gəlməyi bizə Rəşid Beybtov reportajından biz yaşayır insan mövzusunu seçdik. İndi məqsədimiz irəli uğurlu nailiyyətlər əldə etməkdir. Bunun üçün də çox çalışırıq. Əsas məqsədimiz Azərbaycan xalqına fəal, uğurlu tələbələr yetişdirməkdir. Belə bir ansambl analoqu var, Bakıda, Sumqayıtda. Demək olar ki, yoxdur. Bunu ilk eləyən elə bizi çalışdığımız da odur ki, bəli. Yəni xor dərnəkləri olduğu kimi istəyirdi gitaranın belə xor dərnəyi yaradılsın. Bunun da üstündə biz çalışırıq. Əntiqə xanım. Əntiqə xanım da gəlir, gəlir onda. Bunu görəy bu uşaqlarla tanışırlar bizə yaxın. Arman, bura da xoş gəlmisiniz. Görürsüz də belə gözəl sizə uşaqlarımız var. Bunlar məşq eləyir, məşqdədirlər. Xahiş edirəm, bunlar öz məşqində qalsan, biz... Əntiqə xanım, mən burada bir stend görürəm, çox maraqlıdır. Duyğu da mənədir ki, bizim bu inkişaf mərkəzinin müvəffəqiyyətləridir. Mən istəyirəm bu haqda bizim dərsdən sonra verilişin tamaşaçılarına xəbər verəsiniz. Bizim mərkəz 1972-ci ildən bu mərkəzi fəaliyyət göstərir və biz də bu mərkəzdə işləyirik, inkişaf edirik. Bilirsiniz də, bura gələn uşaqlar hamısı istedadlı uşaqlardır, yaradıcılıqla məşğuldurlar, cürbəcür dərnəklərə gəlir. Məsələn, bizdə rəqslər, gözəl rəssam studiyamız var, bazarlıqla əllər var, dərzilik var, toxuculuq var, vokal qrupumuz var, səs yazma studiyamız var. Demək olar ki, şəhərimizdə fəaliyyət göstərən, məktəblərdə fəaliyyət göstərən uşaqlarımızdan əksəriyyəti bura gəlirlər. Mən görürəm ki, Əntiqə xanım, burada maraqlı kuboklar var, təşəkkür var. Mən hesab edirəm ki, yəqin çoxdur, bura hamısı yerləşmir. Yox, hamısı yerləşmir, düzdür, bəzilərin burada yerləşdirmişik. Arı məlum, bizim bilirsiniz də beynəlxalq müsabiqələrdir, respublika müsabiqələrdir. Uşaqlarımız demək olar ki, müsabiqələrdə yaxından iştirak edirlər və həmişə də nailiyyətimiz, uğurumuz bol olur. Onlar kuboklarla, fəxri fərmanlarla... Görürəm, balaca uşaqlar, biz axı burada gələndə fikrimdə bilirsiniz də, biz gənc rəssamlarla məşğul bir qalereya görmək istəyirik. Ona görə bu nəsə görürəm orada. Bizə yaxınlaşaq o qalereyanın işlərinə baxaq. Bizdə rəssamlıq studiyası var. Müəllimlərin özünün demək olar ki, elə qalereyası var. Özlərinin... Onu tanış olacaq. Əntiqə müəllimə, mən burada gözəl bir şəhərci görürəm. Bu
yəqin uşaqların işidir. Bəli, Arif müəllim, bu bizim Sumqayıt, bilirsiniz də, gözündən gələn gözəlləşir. Bu yaxınlarda onun 70 ilini olacaq. Biz bütün 70 iliyə hazırlaşırıq. Bu da bizim gözəl bir bulvarımızdır. Az müddətdə hazırlanan bulvardır. Uşaqlar o bulvarda gəzib görüblər və biz də işləmişik ki, onun əl işi burada işləyir. Bu bazarıqlərlər Asiya müəllimən qrupasının uşaqlarının işidir. Yəni bunların hamısını kağızdan, güllərin yox, hamısını düzəldiblər. Mən burada çox qədim bir emblema görürəm Sumqayıtın. İlk dəfə yadıma gəlir mənim həmkarım. Çox gözəl rəssam Vaqif Nəzirov. Neçə illərdir Sumqayıtın baş rəssamıdır. Bax, bu həmin göyərsin, o vaxtdandır. Hə, o vaxtdan da qalıb. Böyük bir simvoluna çevrilir. Göyərsin olanda Sumqayıt tanılır ki, Sumqayıt. Hə, elədir. Yəni, bu şəhərcik bulvardır. Bizim uşaqların getdiyimiz gözəl istirahat məkanıdır. Görürəm, bayraq meydanı var burada. Bunları hazırlamışıq, o bayraq meydanıdır. Müstəqil Azərbaycanın gəncləri idmanla məşğul olur. Estetikanı bilməlidir, musiqini bildim. Mən bayaq Elvindən soruşuram. Dedi, çox gözəl mahnılar oxuyur. Mənə elbim yaxınlarda Türkiyədən gəlir. Hə, çox gözəl. Bax, indi bizim bu dostumuz gördüm, gitara çalır, Azərbaycan İspan mahnıları. Yəni, çox geniş. Mən hesab edirəm ki, bizim tamaşaçılar çox maraqlı olacaq. Təbrik edirəm, çok uşaqlarla böyük əziyyət çəkirsin, rəfəqiyyətlər, çıxışlarınız var. Siz məni görün, burada neçə yaşından neçə yaşa işləyirlər bu Sumqayıtda? Biz 3 yaşdan götürürük uşaqları, onları hazırlaşdırırıq. Sonra hazır olduğu müddətlərdə artıq tədbirlərə çıxardırıq. Yəni, hər uşağı qəbul edəndə baxırıq uşağa görə, o biz verdiyimiz proqramı götürə bilir, hərəkətləri edə bilirmi? Edə bilirsə, artıq bu uşaqları götürür və onlarla məşq olur və sonradan tədbirlərə çıxarır. Mən bunu lap kiçik yaşlı uşaqları görə, ən kiçik yaşlı neçədir bu saat? Ən kiçik yaş, Zemfira gəl bura, Zemfira. Şəms, gəlin bura, Zemfira. Bunlar ən balacalarla tanış olaq. Bunlar bizim ən balacalarımızdır, gəlin. Ayşə. Ən bacı bu uşaqlar bizimdir. Bunlar həm bədii gimnastika, həm rəqsə məşq olur. Həm rəqsə məşq olur. Biz ümumiyyətlə hər tərəfli məşq oluruq. Həm milli, həm müasir. Əvvəlcə bizim milli rəqslərimizi öyrədirik. Çünki əsas bizim milli rəqslərimizdir. Sonradan artıq yəni gimnastika, yəni rəqsdə vacib ən rəqsdə, klassikada gimnastika, rəqsin yəni özəyidirlər onlar. Yəni. Sən də görün nə vaxtdan məşq olursan? Aylin artıq 2 ildir yanımıza gəlir. 2 ildir, hə. Rəqqaslar da az danışır, rəssamlar ki, mən bilirəm onu. İndi bizim köməkçimiz var burada. Bu içəri girən kimi dedi, mən də o netdən oynaya bilirəm. Bəlkə buna da icazı verin, qoy eləsin, hə? Buyurun, ama musiqini verin, görək. Çətindir oynamaq. Bir, iki, üç, dörd, beş. Biraz geniş apar. 1, 2, 3, 4, 5 və surətli. Tez olun ki, itinmək. Və surətli. Yuxarıdan. Əsad o da lentin üstünə aparmamaqdır. Geniş. Kamilənin işi. Yuxarıdan. Bunun üçün çox çalışmaq lazımdır. Sağ olun, sağ olun, sağ olun. Bura mənə çox tanışdı. Çünki mən rəssamam axı, düz deyil. Mənim də tələbələrim var sonra. Bizim dərsdən sonra verilişin əsas qüvvəsi gənc rəssamlardır. Ona görə sən mənə tanış eləmək istəyirsən. Bir nömrəli uşaq inkişaf mərkəzində bizim rəsm otağımız və rəsmlərimiz Sevinc müəllimə. Xoş gəlmişsiniz. Sevinc müəllimə.
Çox təşəkkür edirəm uşaqlarla. İşləmək çox çətindir. Bəli. Səbir istəyir. Mən görürəm bunlar çox həvəslə işləyirlər. Yerinizə də söz yoxdur. Gözəl əl işləri var. Neçə yaşından başlayırlar burada? 5-ci sinifdə oxuyan uşaqlar. Çünki bu vitrajı şüşə üzərində biraz təcrübə lazımdır da, yəni düzü. Arzumuz idi ki, bir daha belə yaxından görəsinə tanış olaq. Mən istəyirsəm şəkilləri də baxaq. Baxaq da gəlmişik, gələn rəssamların işlərinə baxaq da. Hə, bu gör. Mən bilim də, rəssamlarım tanış olmuşam. Ən kiçik rəssamlar var. Salam, Feyransa müəllimə. Burada deyirlər, lap kiçik uşaqlardır. Bizə burada qarışıq. Hə, qarışıqdır. Kiçik, orta, bir böyük. Ancaq mən sizə geyiminizə baxıram, mələmdən uşaqlar sizi çəkir. Hə, milli geyimdə, siz deyil. Mənim öz dərsimi bugün butaya həsr eləmişim. Hə. Bizim irsimizi qoruyub saxlanan naxış növüdür, dekorativ tətbiqi sənəti növüdür. Yəni, ona görə bu dərsi seçmişəm ki, həm maraqlıdır, həm rəngarəngliyi var. Kiçik qruplar var, onların dərsləri motivasiya kimi. Ən kiçik rəssamı tanış edin də Elvindən bizə. Rüqəyya. Aa, gəl bura görüm. Rüqəyya. Gəl bura görüm, rəsmi də gətir, gəl bura. Elvin. Sən çox xeyir iş gördün, bizi gətirdin bura, balacaların. Bax, bu bilirsən də buta. Bilirsən də buta neçə cür olur? Bilirsən neçə cür olur? Müəllimə xeyran çıxan, 100-dən çox buta var. Küçəyən butalar var, barışan butalar var. Bilirsən rənglərinə görə, düzdür. Sən də deyəsən, burada birini tək çəkmişsən, obrusunu çəkməmişsən elə, hə? Neçəni sinifdə oxuyursan? 4. 4-də. Nə vaxtda rəsimdən məşğul olursan? Bu il hələ getmişəm, rəsimdən məşğul olurum. Mənim maraqlı gəlir rəsim. Bax, burada bir başqa buta çəkir. Bu qızın adı nədir? Xumar. Xumar. Sən çox maraqlı bu buta çəkirsən. Özü də biraz şərti olub, görürsünüz? Hə, falan. Lap yaxşı. Müvəffəqiyyətlər. Çox sağ olun, Xeyrənç xanım. Çox sağ olun. Siz çox xeyirxah işlə məşğulsunuz. Bu uşaqları öyrədirsiniz. Mən həmişə qeyd edirəm ki, bunlar mütləq deyil ki, hamısı rəssam olsun. Ancaq indi sənətlə mənəviyyatı zənginləşir, dünya görüşü olur. Bura haradır? Deyəsən, mən bu uşaqların işlərini görmüşəm. Salam uşaqlar. Bura bazarlıq əllər otaqdır. Məlimənizə Asiya məlimən. Aha, çox gözəl. Mən aşağıda, biz gördük, ilk dəfə tanışdıq. Bütün Sumqayıtın o əsas meydanını eləyiblər, hə? Asiya məlimə. Sumqayıtın əsas küçələrini eləyiblər. Emblemada gördüm. Hə, çox gözəl. İndi də ayrı-ayrı proyekt, layihələrdir görürəm, hə? Hə, lap yaxşı. Bunlar ayrı-ayrı eləyirlər, sonra ondan küçələri yığırsınız ya başqa yerləri. Ayrı-ayrı küçələri örgənlər, sonra müəyyən bir kompozisiya üzərində işləyirlər. Evdir, həyətdir. Lap yaxşı. O küçə, Sumqayıt çox xoşumuza gəldi, baxdığımız Elvindən. Salam uşaqlar. Salam. Yorulmayasınız. Sağ olun. Uşaqlar çox xoşuma gəldi, toxuculuqla məşğuldular. Bəli, biz burada qədim sənətimizi davam elətdiririk. Uşaqlarımız özlərinə, ailələrinə, papaqlar, şəhətlər, raketlər toxuyurlar, öyrənirlər. Həm də məktəblərində tədbirlər, şəhər tədbirlərində iştirak edirlər. Çox gözəl uğurları var. Papağı yoxdur elə bunun, sənin papağın vardır ya. Bunun papağı yoxdur elə, papağın kim toxuyur bunu? Ver baxım görün. Aa, papağı da var. Gə baxaq. Elvin, gördün? Sənin dostların neylə məşğuldur?
Aa, gözəl. Çox yerləri gəzdik. İnkişaf mərkəzində mən çox şeyləri gördüm. İndi hara gedirik sonda? İndi sərgi zənə gedəcəyik, amma getmədən qabaq sizə bir sürprizim var. Hə? Hə, gözləyirəm, gözləyirəm. Tanış olduğum uşaqlarla, uşaqların bədii yaradıcılığıyla, Elvin də artıq bizə bir gözəl sürpriz elədi. Və sizin uşaqlar da, müəllimlərə də, bütün yaradıcı kollektivə hamımızın adından təşəkkür edirik.